Yuxulu qızlar. Ayşe. Gece uçuşumuz olub. Gəlmişik İstanbul'a. Sabika Gökçe Havalimanı'na. İndi də burada 3 saatlıq tranzit var, gözləməmiz var və lança gedirik. Belki biraz orada yatar. Ondan sonra da 1 saatlik Albanya uçuşumuz var ve bildiğiniz gibi bugün Albanya'ya gedirik. Bu da Nunuş'un getirdiği yemek. Yoktu hiç ne yoktu bu lunchda. Yanını göstereceğim size. Stəkanlar o taraftadır. Size göstereyim. Suları var ama çoktu ve içti yemekler sadece. Bu kadardı. Yani sadece bu kadar. Burada da çaylar var, soklar var. Başka da hiç ne yoktu. Ben öğrenmişim. Lunch'ta geniş arazi, geniş yemek seçimi ama burada hiçbir seçim yoktu. Yani gələndə nəzərinizdə olsun, əgər ac gəlmisinizsə, burada boşuna vaxt itirməyin. Ən yaxşı halda pul verib kafelerde yemək yeməkdir. Hazırda Tirana havalimanındayıq. Albanya'nın paytaxtı və havalimanının yerləşdiyi şəhər Tirana'dır bildiyiniz kimi və buradan bilirsiniz avtomobil tapmaq biraz çətindir və bütün hər kəs soruşur ki, buradan rent-a-car necə götürmək olar, hardan daha yaxşıdır, güvənilirdir, daha qiyməti münasibdir. Bilirsiniz bir çox şirkətlər var və insanlar daha çox problem yaranmasından qorxurlar. İsti yay vaxtında hətta demək olar ki, ictimai nəqliyyat tapmaq çox çətindir. Ona görə insanların imdadına deyək ki, rent-a-car gəlir və bu qədər burada rent-a-car şirkəti var. Bunlardan hansını məsləhət görürsən desəz, mən hazırda G-Rental şirkətini məsləhət görərdim və biz buradan G-Rental'dan avtomobil kiralayırıq. Qiymətləri çox uyğundur. Bu həmin şirkətin nömrəsidir. Baxın, buradan da çəkim. Bu şirkətin nömrəsidir və web saytını da buradan göstərirəm sizə. İstəsəz gəlmək, birinci növbədə girib saytdan baxa bilərsiniz. Qiymətləri çox uyğundur. Hətta belə deyək, təklifləri də çox uyğundur. Bizə kredit kartsız və bir çox şirkətlər bu şəkildə təqdim edir. Kredit kart olmadan sadəcə sürücülük vəsiqəsi ilə təklif edirlər. Insurance, yəni sığorta da basic ola bilər və yaxud da full cover ola bilər. Yəni tam olaraq sizi cover eləmək istəyirsinizsə, o yenə sizin seçiminizdən asılıdır. Amma bu qədər şirkət arasında demək olar ki, ən uyğun qiymət burada tapdıq. Və hazırda bizə həmin bizim götürdüyümüz avtomobili gətirəcəklər. Mən birazdan sizə onu da çəkib göstərəcəm. Həm təzə yeni avtomobildir, həm də uslovyaları, yəni təklifləri çox uyğundur. Biz həmin maşını 50 euroya danışdıq. Bundan əlavə olaraq daha ucuz variantlar da var. 37 euro, 40 euro bu formada da başlayan variantlar da var. Biz burada demək olar ki, bu qiymətə avtomobil tapmadıq. Yalnız bunlar bizə təklif elədilər.
saytlarda tapa bilərsiniz, amma saytlarda da çox vaxt bəzi problemlər çıxır. Görürsən ki, sifariş eləyirsən, avtomobiliyə gecikir ya da gələndə artıq üzərinə daha əlavə pul gəlmiş olur və bir də müddət var. Məsəl üçün gəlib bura çatanda sifariş eləmək istəyirsinizsə, yerindəcə sifariş üçün G-Rental şirkətini yoxlaya bilərsiniz. Tiranada iyul ayında hava çox istidir, dəhşət isti var. Hazırda aeroportdan düşmüşük və təcili olaraq otelə gedib dincəlmək istəyirik və özümüzü dənizə atmaq istəyirik. Çünki həqiqətən də dəhşət isti var. Biz burada belə bir parking var. Bura daha sərindir. Yəni aeroportda əgər çıxmısınızsa, gözləmək üçün yer axtarırsınızsa, belə bir düz qarşısında 4 mərtəbəli bir parking var. O parkingdə gəlib sərinləyə bilərsiniz. Həqiqətən də çox gözəl maşındır. Yenidir. Təmiz verirlər, yuyulub hazırda, indi yuyub gətiribdir. Xırda cızıqları var, amma onları da formada videoya alırsınız ki, sonra sizdə problem yaranmasın. İçində göstərim sizə. Sərindir, benzindir, təmizdir. Elə. Biz bu avtomobillə hardasa 8 günlük götürmüşük. Çox qəşəng də endirim elədilər. Çox sağ olsunlar. Avtomobilləri də təzədir. İstədiyiniz formada, istədiyiniz ilə görə kiçik, böyük, ekonom, benzin, dizel və yaxud da ucuz bahasına görə sizə cürbəcür maşınlar, avtomobillər təqdim olunur. You can put this? Yes. You know, I will get this one. Thank you. I say, sen sürürsen mən. So this one is petrol, Okay. not diesel. And for now doesn't have too much petrol. It was just Okay. returned, but when you return back like this, you know, Okay. when you And- return back the car, it's not necessary to wash it. We don't charge you any extra fee. No Okay. need wash. Okay, thank you Okay, so much. no And problem. the far petrol station is here. You have just 2 minutes from here. You have, from in 2 Albania minutes. you have every 10 kilometers, so it's That's stay good. calm. Hər yerdə, yəni benzin vurmaq üçün məntəqələr var. Bununla bağlı heç bir problem olmayacaq. When you go down, Aysel sürürsən? Səni. Al onu da sən çək. Getdik. Və hazırda gəlmişik hara? Düris şəhərdə, Albaniyada. Buradan da otelimizi sizə göstərmək istəyirəm. Bir room tur eləyim. Belə bu şəkildə evlərdir. Çox səliqəli bir evlərdir. Bu da çox sərin, qəşəng, wow. Səliqəlidir. Amma şəhər demək olar ki, dənizin kənarında yerləşir
və dənizin kənarında olduğu üçün bura məncə mütləqdir ki, maşınla gəlmək, amma çox insan var ki, yol avtobusları ilə də gələ bilir. Hazırda biz maşınla olduğumuza görə bu barədə məlumat verə bilmirəm, amma çalışaram indi xanımdan, evin xanımından soruşum. Belə səliqəli hər bir şey, hamamı, tualeti, ondan sonra şkafları, paltaryan maşını, divanı, xaladelniki, kuxnası, hər bir şeyi var. Qalmaq üçün, özünüz pişirib yemək üçün. Nunuş. Hoş gelmişsin. Axır ki gəlib çatdıq. Bir də gözdə sorsun. Yeah, I'm sorry, one more question. If there is any bus from city center to here? Yeah, which one? You will come to the office and I will show to you. Just go in the main street. Any bus that stops there, go to city center. Okay. And during the day they working all the day. Every 10 minutes. Every 10 minutes. Allah, yəni thank you so much. Yəni hər 10 dəqiqədən bir şəhərin mərkəzindən bura avtobuslar işləyir. Belə, yəni çətinlik yoxdur gəzmək üçün. Çalışacağam sizə bir-bir hər yeri göstərim ki, çünki biz özümüz gələndə də çox tərəddüd eləyirdik ki, görəsən Albaniya qəşəngdir, hə, baxdıq. Albaniya necə şəhərdir, hərə bir söz deyir. Bəziləri deyir getməyinə dəyər, bəziləri deyir getməyinə dəyməz. Amma hazırda bizim ümumi yolda düşüncəmiz orta, yəni orta hələ ki yaxşıdır. Çünki hələ pis bir şey görməmişik. İnsanları istiqanlıdır, yardımsevərdir. Bundan əlavə də Kommunikasiya qura bilirik. bəli, danışmaq ingilis dilində daha çox danışırıq. İndi bəziləri türk dilində də bilirlər. Hə, bir dənə şey mütləqdir ki, onu da deyim sizə. Bura gələrkən mütləq şəkildə evro olsun üstünüzdə, cash, nağd yəni. Çünki kartla ödəniş həddindən artıq, yəni çox yerdə keçmir. Hətta otellər belə hazırda bizdən nağd ödəniş istəyirlər. Ona görə də mütləqdir. Sadəcə olaraq rent-a-carı, yəni maşın götürdük biz kartla. Ondan sonra hələ yalnız onu eləmişik. Amma oteli artıq cash istəyirlər, yəni nağd istəyirlər. Biz yaddan çıxartmışıq və kartdan pul çıxardanda aeroportda çıxartdıq. Orada da bir hardasa 50-55 dollar arası charge elədi. Əslində o charge yazmırdı. Bankdan çıxarış gələndə biz gördük ki, həmin o 50 dolları çevirdiyinə görə kursda fərq verib. Yəni kurs çox aşağı götürülür. Ona görə evro mütləqdir ki, evro gətirəsiniz və yaxud da evro kartından çıxarış eləyəsiniz. Pullarını xırdalamışıq. Onları sizə göstərmək istəyirəm. Nə formada görsənir. Bu 200 leykdir. Tiranada leyk deyirlər pula. Ortasından bilmirəm görünür ya yox. Şəffafdır burada. Yəni bu tərəf görsənir. Bu 200 leyk nə qədər eləyir? 4 manat. Və belə 5000 leyk. Shakespeare yazılıb burasına. Bank Shakespeare. Bəzi sözləri oxşayır, yəni oxumaq mümkündür. Bu 1000 leykdir. Məsələn. Demək olar ki, 1000 və 5000 veriblər ancaq. Bu da qəpikləridir. 100 leyk. 20 leyk. Pulun dərəcəsi artdıqca ölçüsü də böyüyür. Hə, get-gedə böyüyür. Belə. Bayaq 500 də var idi elə bil, hə? Onu xərclədik. Bayaq 500 də var idi. Belə.